Nərgiz də bir elə eləyirdi ki, uşaq onu istəyirdi də. Davud xəbər tutsa var, ki, Gülzar dünən bura gəlib. Gülzar o söhbətə görə gəlmişdi. Bir parça televizyon yedura bilmirsiniz, siz? Elə bilirlər, Nərmin Matiqin qızıdır. Başa düşmürsən, deyirəm danışma fikir ver. Xəbərin yoxdur, evlənmişikdir. Bir qadın serialı, sabah, saat 21:30-da. ATV'de, en bakımlı kanalda.